Bayram günlərində, yəni mart ayının 19-undan indiyədək Azərqaz Təsərrüfat Birliyinin 104-185 çağrı mərkəzinə 14089 məlumat daxil olub. Daxil olan bütün müraciətlərin icrası Birliyə əməkdaşları tərəfindən təmin edilib. Bu sözləri Azərqaz Təsərrüfat Birliyinin 104 operativ xidmət şöbəsinin rəisi Xalidə Şimşək açıq qapı aksiyası çərçivəsində media nümayəndələri ilə keçirilən görüş zamanı bildirib. Şöbə rəisinin sözlərinə görə regionlar üzrə də 741 müraciət daxil olmuşdu ki, bunların da əksəriyyəti sayğac problemi idi ki, baxmayaraq ki, hava şəraiti münasib deyildi, amma bunların hamısının icrası təmin olunmuşdu. Və bu öz adımızdan da onlara təşəkkür edirik ki, bu bayram günlərində insanları qatsız qoymadılar. Bakı üzrə isə sayğaclarla bağlı yenə çox müraciət daxil olmuşdu. Deməli, sayğacın yüklənməsi ilə bağlı bu 19-undan bura 2417 müraciət daxil olmuşdu ki, onlara müvafiq yardım göstərilmişdi. Sonra sayğaclarında olan problemlə bağlı 4467 müraciət daxil olmuşdu. Müəyyən izahlar verilmişdi, amma o sayğacın açılmasında çətinlik çəkən abonentlərin isə mənzillərinə gedilmiş və onlarda qazla təmin olunmuşdu. Son günlər mətbuatda, sosial şəbəkələrdə Xankəndinə təbii qazın verilməsində yaranan fasilələrin nə dərəcədə doğru olması ilə bağlı jurnalistin ünvanladığı sualı Birliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev cavablandırıb. Sokar Azərqaz İstehsalat Birliyi Azərbaycanın istənilən bölgəsində abonentlərin qazla təmin olunması prosesini uğurla davam elətdirir və sizin söz açdığınız ərazilərdə Azərbaycanın əzəli və tarixi ərazisidir. Azərbaycan hər yerdə, hər bölgələrində olduğu kimi bu bölgənin də qazla təmin olunmasına həm həvəslidir, həm də borcludur Qarabağ ərazisində. 30 il müddətində ermənilər həmin infrastrukturu o qədər bərbad vəziyyətə salıblar ki, bundan sonra 3 günün, 30 gün içində həmin infrastrukturun, həmin boru kəmərlərinin bərpa olunması qeyri-mümkündür. Yəni bilirsiniz ki, adamlar 30 il istismar ediblər həmin boru xətlərini, amma bir dəfə də olsun bəlkə də ümumiyyətlə heç əl dəyilməyib. Və nəzər alın ki, qarlı, yağışlı, soyuqlu ərazidir həmin ərazilər. Yəni, mütəmadi olaraq, digər aran zonalarından fərqli olaraq, onlara qulluq, texniki qulluq daha artıq olmalıdır. Bu baxımdan infrastruktur orada olduqca bərbat vəziyyətlərdir və Azərqaz İstehsalat Birliyi olaraq da həmin vəziyyətin normallaşması istiqamətində addımlar atılır və ermənilərin təbii ki, dünya ictimaiyyətinin diqqətini bu məsələ yönətməsinin bir məşkilli səbəbi var. Azərqaz İstehsalat Birliyi olaraq da ideal bir vəziyyət yaradacaq inşallah orada. Aksiya Birliyin rəsmi Facebook səhifəsində canlı yayımlandığından, vətəndaşların sosial şəbəkə üzərindən ünvanladığı müraciətlər də Birliyin məsul şəxsləri tərəfindən cavablandırılır. Pərmin Xəlilov yazdır ki, həyət evi və binalar üçün qaz limiti niyə görə eynidir? Və həyət evi üçün limitin dəyişdirilməsi ilə bağlı müraciət etmişsinizmi? Azərqazın onların limitinin dəyişdirilməsi və yaxud yeni tariflərin müəyyən olunması hər hansı formada Azərqazın səlahiyyətlərinə aid deyil. Bunun üçün bilirsiniz, İqtisadiyyat Naziri yanında Tarif Şurası mövcuddur. O ki, qaldı bina ilə, deməli, həyət evindən bağlı. Burada, deməli, hər hansı bir fərq yoxdur. Yəni, eyni qaz qurularından həmi fərdi yaşayış evlərində istifadə olunur, həmi bina evlərində istifadə olunur. Yəni, burada həmin elə bir kateqoriya bölünməsi məsələsi yoxdur, ümumiyyətlə, heç bir yəni, dünya praktikasında bu mövcud deyil, ümumiyyətlə. Yəni, qazdan istifadə edən abonent sayğaz vasitəsilə istifadə edir, həmin sayğaz vasitəsilə qazın həcmi ölçülür və həmin həcm əsasən qazın limiti müəyyən olunur, dəyəri hesablanır.